Noyabrın 10-da Azərbaycan Milli Elmlər Akademiyasında Bakı Elm Festivalı 2014-ün açılışı olub. Azərtaç xəbər verir ki, festival Azərbaycan Milli Elmlər Akademiyasının təşkilatçılığı, Təhsil, Rabitə və Yüksək Texnologiyalar Nazirliklərinin, Bakı Şəhər İcra Hakimiyyətinin təşkilatı dəstəyi, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin və Azərselin sponsorluğu ilə keçirilir. Açılış mərasimində Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə çıxış edərək, Azərbaycanda ilk dəfə keçirilən elm festivalının əhəmiyyətindən, ölkəmizdə elmin və təhsilin inkişafına dövlət qayğısından danışıb. Akif Əlizadə Azərbaycan Milli Elmlər Akademiyasının bir sıra dövlət qurumları ilə əməkdaşlıq çərçivəsində həyata keçirilən layihələrindən, alimlərin elmi nəticələrindən, tədqiqatlarından da bəhs edib. Bildirilib ki, elm festivalı çərçivəsində bir sıra tədbirlər keçiriləcək, Milli Azərbaycan Tarixi və Arxeologiya və Etnografiya muzeylərinə ekskursiyalar təşkil ediləcək. Rabitə və Yüksək Texnologiyalar Naziri Əli Abbasov bildirib ki, elmin inkişafı üçün belə tədbirlərin keçirilməsi çox vacibdir. Bakı elm festivalının keçirilməsi, ictimaiyyətin cəlb edilməsi və onun geniş işıqlandırılması çox mühüm addımdır. O qeyd edib ki, hazırda özəl sektorun elmin inkişafına, elmli və savadlı kadrlara böyük ehtiyacı var. Dünyada elmə trilyonlarla dollar vəsait xərclənir. Bunun da 70-80% özəl sektora sərf edilir. Nazir bildirib ki, Azərbaycan dövləti də elmin inkişafına olduqca böyük vəsait xərcləyir. Ölkədə innovativ sahibkarlığın inkişafına böyük əhəmiyyət verilir. Bunun üçün isə bilik, şərait və kapital olmalıdır. Bakı Dövlət Universitetinin rektoru, Milli Məclisin deputatı Abil Məhərrəmov bildirib ki, bugün keçirilən Bakı Elm Festivalının əsas məqsədi gəncləri elmə cəlb etməkdir. Rektorun fikrincə, cəmiyyətin tələblərinə cavab verən mütəxəssis kimi yetişməsi üçün tələbələr elmi laboratoriyalarda işləməlidirlər. Digər çıxış edənlər də festivalın elmə marağının artırılmasında mühüm rol olacağına əminliklərini bildiriblər. Kifayət Əliyeva, Aydin Həsənova, Zaur Musayev, Elmin Laçınov, Azərtaç.